Roma silma qidalarından aminograf liquid deyim, yəni maye aminodur. Yəni bu məhsul deyərdim ki 12 min doza sayılır. Bugünkü gün məsəl üçün zəng vuranda və ya yazanda Instagram'da soruşurlar ki neçə minlikdir. Məsəl üçün 12 min dozadır. Bu maye amino bir çoxları tabletlər içə bilmir və ya kapsullar boğazlarında ilişir. Maye aminonun yəni 67 port kimi 15 milliqramdan içə bilərlər və ya 25 milliqramda məşqdən sonra içə bilərlər ki, onlar zülal ehtiyatlarını qarşılaya bilsinlər. Nə qədər qəbul eləməlidirlər tenyiz mənim? Çünki bu mənim çox da xoş, daha da əsasən də xoşuma gəlmişdi. Bir dəfə götürüb 10 stakan dalbadal ardızıl içmişdim. Onda bir balaca məndə doğrudan da narazılıq vermişdim. Onun dozasında bu. Biraz narazılıq eləyə bilər. Çünki yəni, qeyri-normaldır 10 stakan onu içmək. Sadəcə dadı o qədər gözəldir ki, deyim mənim, adamı aldadır ki, hani, mədə turşuluğunu falan, mənim, yəni, mədə turşuluğunu kortizol, yəni bildiyimiz kimi mədədə arta bilər və sizə narahatçılıq yarada bilər. Onun üçün də gün ərzində, məsəl üçün, 15 millidən 4 port kimi içə bilərsiniz və ya məşqdən qabaq və ya məşqdən sonra 25 milliqram içə bilərsiniz. Bir də təkibində bunun hidrolizə olmuş kolagen var. Kolagen, yəni bildiyimiz kimi kollagen, kolagen, yəni floksagen, bu kimi məhsul, yəni bu kimi zülal, kolagen zülalı oynaqlarda, yəni dizlərdə, qığırdaqlarda, yəni barmaqların falangalarında harada ki, yəni travmanız, zədəniz varsa, onları bərpa eləməkdə. Qadın idmançılarınızda onlara da daha bəlkə, məsələn, selülitlər olur, çəki sağlar, aşağı, dərilər, məsəl üçün çat verir, məsəl üçün bu kimi problemləri yalnız kolagen həll eləyə bilər. O da bu məhsulun içində var, yəni formalin. Ya, ayrıca kolagen almalarına ehtiyac qalmaz məhsulun içində? Bəli, var. Şəkəri də azdır, yəni tərkibində laktoz yoxdur, yəni salamlamaqla tutarmır, yəni xeyri. Yəni tərkibində vitamin B kompleks var, B kompleksdə bildiyimiz kimi immunitet sistemini möhkəmləndirir. Yəni bildiyimiz kimi immunitet bizdə mədə bağırsaqda olduğuna görə, yəni biz bunu maye halında içəndə, yəni birbaşa mədədən süzülür bağırsağa, bağırsaq çöplərdə qaraciyər vasitəsilə soğurub amin turşularını qan ötürdüyü üçün qanda amin turşularının sayı çoxaldıqda əzələ sürətli şəkildə qidalanır və idman qidası olaraq nəticəni də tezəldir. Bəli, yəni mən sizə təşəkkür edirəm Tengiz müəllim. Növbəti verilişlərimizdə də digər idman qidalarını inşallah istərdik. Sizdən daha ətraflı, daha dərin mövzulara gedər inşallah. Belə verişimiz sona çatdı, hörmətli izləyicilərimiz. Əgər suallarınız varsa, mənə Instagram ünvanıma suallarınızı yazın. Mən də öz növbəmdə, növbəti verişlərdə bu sualları cavablandırmağa çalışacağım. Odur ki, İdman TV-də qalın, tələf etməyin.